Mən səni unuda bilmirəm axı. Unutsam nələri unutam gərək. Göylərə baxmışıq aylı gecədə. Unutsam göyləri unutam gərək. Dənizi unutum, ya dalğaları. Xatirən yadımdan çıxaydı barı. Payızda xəzanı, qışdasa qarı. Baharda gülləri unutam gərək. Dənizi unutum mən səni. Necə? Sevgi durna deyil payızda köçə. Yuxuma gəlirsən mənim hər gecə. Ayları, illəri unutam gərək. Sənin xəyalında həsrətlə baxan, adın da hər saat qarşıma çıxan. Qarışıb şəklində gözümdən axan yaşları, selləri unutam gərək.